Birincisi, valideynlər günahkardırlar. Çünki bizdə valideynlərdə məsuliyyət yoxdur. Vaxtı-vaxtında, o gözləyir ki, həkim nə vaxta gələcək, buna baxacaq. Mən xəstədən soruşuram ki, məsələn, gəlib şikayət edir ki, uşağın xayası yerində deyil. Gedmişdim həkimə, müayinə elədi, dedi, yerində deyil. Neçə yaşı var? Məsələn, 4 yaşı var. Bəs sən bu 4 ildə görməmsən ki, bu yerində deyil. Deyir, mən həkimə gedmişəm də, baxmır, baxmır. Deyir, axı, həkim səni qədər bu uşağa baxa bilmir, axı. Sən anasan, sən valideynsən. Sən bu 4 ildə bir dəfə görmürsən ki, bu uşağın xayası yoxdur. Düş həkim deyildi də mənə. Yəni, valideynlərdə günah çoxdur. Hamıda yox, yəni diqqətli valideynlərdə çoxdur. Belə deyim ki, diqqətsizlər də kifayət qədərdir. Ki, vaxtı vaxtında həkimə gedmir. Gözləyir ki, kimsə gəlib bunu müayinə edəcək, kimsə gəlib bundan xahiş edəcək. Peyvəndləri vaxtı vaxtında vurdurmur. Bir nəfərə kiməsə vurmuşdu, nəsə reaksiya verdi. Hələ məlum deyil, o peyvənddən olmuşdu, peyvənddən olmamışdı. Bu peyvəndi bütün dünya vurdurur da. Mən onlara deyirəm, əgər bu peyvənd pis şey olsaydı, mən həkim birinci uşağıma vurdurmaz. Əgər mən həkim uşağıma peyvənd eləzdirirəmsə, deməli bu yaxşı şeydir də. Vurdurmurlar peyvəndləri. İkincisi, xəstəlikləri vaxtında aşkar eləmək lazımdır. İndi kəskin xəstəliklər var ki, bilmirsən nə vaxt başlayacaq, indi onları deyə bilmərəm. Onda da şikayəti var, həkimə getmək lazımdır. Elə xəstəliklər var ki, kəskin əlamətlər vermir. Dispanser nəzarət, ondan ötürü dispanser nəzarət haqqında qanun var. Uşaqlar dispanser nəzarətdən keçməlidir. Təəssüf ki, hamı keçmir. Çoxu yaşlı köçüb cəmatın gəlib Bakıya, burada kvartirant qalır. Qeydiyyata düşmür burada. Qeydiyyata qalıb rayonda, yaxud da ki, haradasa yaşayırsa orada. Orada da həkim gəlir, qapını döyür, açan yoxdur. Qayıdır, çıxır, gedir. Uşaq qalır nəzarətçi.